Hamın salam, ben Elgiz Nezerli. Bugün sizlerle birlikte e, kompüterimizde olan virüsleri e, silmeyi öğreteceğim. E, programsız yani bu hamı edebilir. İlk önce olarak, ilk olarak e, bizim başlatmayı, başlatla e, eri basır. Yani kuskla buraya düğmesini basırıq. Sonra ise bura e, faiz, temp, faiz yazırıq ve enter vururuq. Və burada olan, qabağımıza çıxanları kontrol A yapub silir. Yəni Ctrl A yapub yapub silir. Və burada sildiyimiz, və burada bu silə bilərlər. Yəni bu işlətdiyimiz şeydir, Windows-dur. Sonrası buraya yəni, yenə də yüz fayl sistemlər. Və burada heç bir şey yoxdur. Yəni sizə çıxacaq burada, yəni belə. Onu yəni siz silərsiz. Mən silmişəm, fəzə silmişəm. Və sonra isə kompüter istinə basıb e, bura daxil oluruq və burdan C diski Və sonra burdan build of diski, sonra isə buraya burdan perfect deyə bir fayl, fayllar, papkalar bura girir və burada olanları silir. Sizdə çox olacaq. Hansı ki 200 dənə olacaq. Ə, mən amma təzə silmişəm deyə çox yoxdur. Və bunların səbətdən silirik. Ə, sonra isə ıı, sizə bir şey yol öyrətdim. Yəni come all oynuyursuzsunuz, yəni bir sof ona enerji təsminə deyin. Point blank deyin. Cəssəqəmə oyun kaçırsa belə bir şey edin. Yəni kaçma azalacaq. Xüsusiyyətlərə daxil olun. Burda xüsusiyyətlərə e, daxil olun. Mustafa xüsusiyyətlərə daxil olun. Və sonra isə burdan təkmil sistem parametrlərinə, yəni burdan 4-cü, yəni 5-ci, 4-cü. Burdan e, sizdə 1-ci olacaq. Siz təkmillər deyin. Təkmilə girdikdən sonra parametrlərə girin və burda sizdə belə olacaq. Siz bunu əməkçi məhsullarla da uyğunlaşdırıb o tətbiq edin. E, bir 2 dəqiqə gözləyin və beləcə alındı. Sizdə yəni görəcəksiniz ki, bu xətlər və yazılar belə bürüləcək də. Yəni sadə imlaiz olacaq. Onu yəni tam kampan yaz. Onu verdiniz almayın, dostlar. E, o yəni əsas odur ki, yəni görəcəksiniz, özünüz də görəcəksiniz ki, yəni oynadığınız oyunlarda ərəlləşiş var. Yəni kasma sorunu və e, bir az incə olmasa e, azalır. O, yəni kompüterlərlə əlaqə gəlmir, dostlar. Məsələn, o, mənim kompüterim yaddaşım bu qədərdir, GHz bu qədər, video kart 2 il misal üçün. Oyundan bağımsızdır, məsələn, o oyun anacaqədərdir. Yəni fikirləşməyin ki, kompüter, plan kompüter, plan. Hə, nəysə qorxudan kəh. Dostlar, inşallah gələn bölümdə də sizə yəni RAM vermə, bir də ekran kartını çoxaltmaya göstərəcəm. E, bu cür videoların gəlməyini istəyirsinizsə, e, abunə olmağı və videonu bəyənməyi unutmayın izlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun dostlar, sağ olun.